Kamran Əliyev de sizi narahat eləyən. Deməli, görürəm Avropada zibilxanalara vururlar prezidenti ailəsini. Arif Paşayevi. Özüm şəxsən gəlmişəm İsveçriyə. Elşad Məmmədovun dalıca, Süleyman Süleymanlının dalıca. Bu uşaqlar bütün ailə hakimiyyətini rəzil eləyibdir. Əliyevlər, Paşayevlər bütün tuvaletlərdə gəzir, zibilxanalarda gəzir. Bu bir dəhşətdir. Baş prokuror olaraq şəxsən mən gəlmişəm bura, mən. Baxın, bu nə bir abırçılıqdır. Baxın, sizə göstərirəm mən indi, baxın. Deməli, Kamran Əliyev, necəsən? Əlməymunu Kamran Əliyev, yadıma gəlir mən qəbul elədi, necəsən? Deməli, 3 dənə də prokurorun yanındaydı, belə əlvi belə elədin, dedin ki, bəli, hər bir vətəndaş gedib ev ala bilər. Hər bir vətəndaşa bu sənədləri verə bilərlər. 3 dənə prokurorumun yanında mənə söz verdin Elşad Məmmədova ki, sən haqlısan, sənin evi alıb verəcəm. Amma bir mağara adamı, iş məhbəti, eşşi olan İbrahim Nehrəmli ilə bacarmadın. Bax, indi Kamran Əliyev, sən əlməymunusan. İndi sən gör, Avropada gəlib nə işlərlə məşğul olur. Zibilxanalardan, birazdan da Süleyman qardaşım gəlir, deməli, SBB partiyasının sədri, onu gözləyirəm. Deməli, açıqolara vuracaq yenə. Əliyevləri, Paşayevləri. İndi Süleyman qardaşım gələnə kimi dedim, vaxt var, bir nəvə video çəkim. Bax, bu gözəl Avropada, bax, bu tuvaletlərdə gəzdirirəm sizi. Bax, Kamran Əliyev. Boynumu yerə soxum, üzvə tüpürüm Kamran Əliyev. Sən çox şərəfsizsən. Sən pula görə bütün mənliyivi satmış adamsan Kamran Əliyev. Bax, bax, bu ailə hakimiyyətini. Bax, görürsən, İndi birazdan hələ zibilxanalardadır, baxın. Birazdan. Bax, bunlar di familia der diktatorin, bir də bax, diktatorin un banditin. Baxın, görün nə gözəl şərait. Baxın, balkonlara baxın. Deməli, İsveçrənin bir paytaxtındayıq. Birazdan Süleyman qardaşım gələcək. Bax, Kamran Əliyev də düşüb bir-bir küçələrə, bax. Kamran Əliyev, bu Kamran Əliyev düşüb küçələrə şəkillər yığır zibilxanalardan, açqolardan. Səfərbər eləyin. Bax, İsveçrə yeni səfir gəlib İsveçrəyə. Xanım İbrahimova var idi. O 500 minli xəlçəni satıb yerinə giydirmə xəlçə qoymuşdu. Səfiriviz belə şərəfsizdir. Prokurorumuz belə Kamran Əliyev, sən belə şərəfsizsən. Sənin təyin etdiyin prokurorlar belə şərəfsizdir. Məhkəmə sədrləri hamısı şərəfsizdir. Başda Ramiz Rzayev olmaqla, ilk məhbətdə eşşək olan. Ramiz Rzayev şərəfsizdir. Siz hamı şərəfsizsiniz. Bax, bu ailənin burada olmağı birbaşa İlham Əliyev şərəfsiz, səndən asılıdır. Arif Paşayev səndən asılıdır. Biz şərəfsiz quldur hakimiyyət düzətmişiz. Oğru hakimiyyət düzətmişiz. Bir alkaş Arif Paşayev şərəfsiz. İndi Arif Paşayevin də maketi buradadır. Süleyman gələndə o haqda da bir video çəkir. Bir şərəfsiz Arif Paşayev alkaş. Hansı ki, dərəduzlara, maşeniklərə krişalıq eləyib. Deməli, bir ilk məhbəti eşşi olan İbrahim Nehrəmliyə görə, bax, siz buralarda gəzəcəksiniz. Birazdan açıqolara girəcəksiniz. Çox şərəfsiz hakimiyyət. Çox. Deməli, bax, bütün gələn keçənlər də baxır, baxın. Şəhərin mərkəzidir, baxın. Baba, gör necə baxırlar. Şəhərin mərkəzində, bax, düz zibilxananın üstündə. İndi birazdan açıqolarda gəzəcək. Süleyman qardaşım gəlsin, bıraq sizi açıqolara, bax, belə gəzin də özünüz. Kamran Əliyev, sən çox şərəfsiz prokurorsan. Sən mənliyin, şərəfin yoxdur. Sən yenə deyirəm, məni qəbul elədin, məni haqlı saydın. Siz mənə bir zərbə vurdunuz, mən sizə 9 ildir zərbə vururam. Deməli, səni Kamran Əliyev, ora təyin eləyən şərəfsiz quldur İlham Əliyev var, ha, debil. Babı, baba, Kamran Əliyev, bu var, ha, baba. Bu debil ailə var, ha, səni ora təyin eləyib. Sən ora nəyə görə təyin eləyib? Ki, sən İbrahim Nehrəmli kimi şərəfsizlərdən pul alasan, rüşvət alasan, onların cinayətini gizlədəsən, mən tək deyiləm, Azərbaycanda məni kimi, 100 minlərlə insan var ki, haqları pozulub. Torpaq sahələri əllərindən alınıbdır, evləri əlindən alınıbdır.
Bu aksiya Kamran Əliyev hamının aksiyasıdır. Bütün Azərbaycan xalqının. Çünki səni kimi şərəfsiz baş prokuror. Çünki korrupsiya idarəsində işləyəndə sən məhz İbrahim Nehrəmliyə kırışalıq eləmsən. Sən məhz Şərur İsbəndiyərə kırışalıq eləmsən. Sən məhz o Naxçıvan klanına aid olan Qurtuluş 93-ün rəhbəri Məhərrəmə kırışalıq eləmsən. Və bax sənin aqibətin budur. Sən ki nə qədər korrupsiya aldın, nə qədər ki pul aldın, keçdin, baş prokuror oldun, şərəfsiz. Bax sənin əl işlərindir, bax. Görürsən Kamran Əliyev. Birazdan açqolardan çıxardacaqsan bunları. Süleyman qardaşım gəlir yoldadır. Yarım saatda yanımdadır. Birazdan bax bu ailə, bu şəkillər tualetlərin açqosunda olacaq hər həftə. Və yeri gəlmişkən Qarabağ oyunu gəlib çıxıbdı. Bazeldə olacaq. Yetimin də Allahı var. Süleyman qardaşımla, digər bloger qardaşlarla hamımız birləşəcəyik. Futbol gedəndə sizi dünyaya rəzil eləyəcəyik. Bütün tualetlərdə olacaq Əliyevlərin, Paşayevlərin şəkilləri. Futbol komandası mən yaşadığım şəhərdə Bazeldədir. Və Vidad İskəndəri, Süleyman Süleymanlı, Manaf, Orxan, Qabi, bütün hamımız orada olacaq və bütün dünyaya səni rəzil eləyəcəyik ki, sən şərəfsizsən İlham Əliyev. Sən çox, necə olur, adamların evləri, eşikləri əllərindən alınır, gecə gündüz şəhər damatını hansısa nazir, hansısa aliqarx vırır evindən çıxardır. Şikayət etmədikləri yer qalmır, amma nəticə etibarilə nə olur? Heç bir şey. Damad evindən, eşiyindən olur, arıqaxlar qazanır. Belə bir şey olar. Mülkiyyət hüququ toxunulmazdır, şərəfsiz İlham Əliyev. Sənin məhkəmə sistemin, Ramiz Rızayev şərəfsiz, pul alır, bazara çevribdir məhkəmələri. Bax, nəticə də budur. Bax, belə şərəfsizcəsinə gəzəcəksiniz, bax, zibilxanalarda. Bax, belə. İndi birazdan da açqolarda gəzəcəksiniz. Qardaş, damatın evini al əlindən. Şərəfsiz Kamran Əliyev, bir qiriyyət, bir namus. Bax, bu Kamran Əliyev, bax, bu şərəfsiz. Sən ki, mənə qəbul elədin korrupsiya generalı olanda. Dedin, haqlısan. Sən şərəfsiz mənə dedin, haqlısan. 3 dənə prokurorumun yanında. Bir qiriyyət, dil vuran İbrahim Nehrəmli, dilbazi 69, sanki Arif Paşayevlə bir yerdə dil vurur. Bir dil vurana görə bu qədər rəzil olunursunuz belə. Siz vurmusunuz peysərə də. Vurmusunuz peysərə vurun. Birazdan da tualetlərdə gəzəcəksiniz. Bu şərəfsiz ailə hakimiyyəti. Mehriman Əliyeva. Sən kim olmusan? Heydər Əliyevin vaxtında sən haradaydın Mehriman Əliyeva? Bax, Arif Paşayev sən haradaydın? İndi necə oldu siz aliqarx oldu? Bu Naxçıvan klanı, yecidi kürtlər. Sokar rəhbəri şərəfsiz. Oğlu 2 milyona saat takır. Xeyr ola. Bu şərəfsizin oğlu narkoman oynamağınız adı görmüşsünüz. Vilayət Eyvazovun, killer vilayət. Əli Nağıyev, şərəfsiz. Sən korrupsiyonerlərin böyüyüsən, sən korrupsiya idarəsində işləyəndə bütün korrupsiyonerlərə kirişalıq eləmsən. İndi DTX nazirisən. Sən dövləti qoruyursansa, bax səni ora təyin eləyən bu şərəfsiz ailə gecə gündüz açqolarda gəzir, gecə gündüz zibilxanalarda gəzir. Xoşdur sənin üçün. Xoşdur sizə, xoşdur mənə də naxoşdur. Gözlüyüm birazdan Süleyman gəlsin. Açqolardan canlı reportaj eləyəcəm. Canlı yox, qəşəng videoları düzəldəcəm şəkillərlə falan. Qəşəng paylaşımlar olacaq. Kamran Əliyev, sən ürəksən, ürək. Sən, 100 min, 200 min rüşvət alıb İbrahim Nehrəmindən, aparıb arvadıva alt paltar aldın, qızıva alt paltar aldın, kürəkəni bir DTX-ya şöbə rəisi təyin elədin, Əli Nağıyevin hesabına, kef eləyin. Bilin ki, bütün Azərbaycan xalqı sizin üzvizə də söyməsə, dalınız da söyür, ürəyində söyür. Amma biz blogerlər. Sizin üzvizə deyirik ki, siz şərəfsizsiniz. Siz pula görə mənliyinizi, qeyrətinizi satmısan. Kamran Əliyev sən, Vilayət Eyvazov sən, Əli Nağıyev sən, Ramiz Rızayev sən. Bütün sosial müdafiə naziri Sahil Babayev sən. İlham Əliyev özü şərəfini satıb. Mehriban Əliyeva, Arif Paşayev şərəfsizlər hakimiyyətidir. Deyir biz sizin evinizi, eşiyinizi, torpağınızı, restoranınızı, obyektlərinizi əlinizdən alaq, siz susun. Səsinizi çıxartmayın. Onu yuxunuzda görəcək. Kimsə susa bilər, mən və məni kimlər susmayacaq, qardaş, xeyri yoxdur. Və birazdan yenə deyirəm, Süleyman qardaşım gələcək Avropadan, veçələrdən gəlib mamanızı, papanızı, sizi bax ora təyin eləyən bu dilbazı Arif Paşayev
Hacı İbrahim dil vurur, onun dostu da, aksakalı da Arif Paşayevdirsə, bu da dil vurur. Ve bugünləri bir video paylaşıldı, Cidadi İskenderli qayd edir ki, Heydar Əliyev də dil vurur. Dil vuranlar, bunlar ilk məhbbəti eşşey olanlar da, bak. Eşşeyə Sibelcan deyənlərdir, bak. Baba, eşşeyə Sibelcan deyənlərdir, bak. İndi güya bunlar tırnaq arası şəhər əhlidir də, Mehriban Əliyeva. Aa, bu Mehriban Əliyeva bu ilk məhbbəti eşşey olanlardan da betərdir. Bu Arif Paşayev Alkaş ilk məhbbəti eşşey olanlardan da betərdir. Çünki gözləri doymur, nəfisləri doymur. Bank sistemi bunlarda, gömrük sistemi, qızıl yataqları, neft, hər şey bunlarındır da. Amma gözləri, nəfisləri doymur. Arif Paşayev, necəsən? Bir dilbazıya, dil vuran İbrahim Nehrəmliyə kırışalıq elədim. Bax, bunların hamısını susturdum. Bax, buna zəng elətdirdin Kamran Əliyevə ki, Arif Paşayevdir danışan. Kamran Əliyev, bəs İbrahim Nehrəmlinin işinlə mən məşğulam. İbrahim Nehrəmlinin adına 1 milyar 200 min pul aldın, attın Xəzər adaları altında. Arif Paşayev, ora ata bilərsən, bank sizin, pul sizin, xalq pulunu istəmir. Amma mənə Eşad Məmmədov ata bilmərsən Arif Paşayev. Səni açqolarda gəzdirəcəm. Səni də, sənin qızıvı da, sənin kürəkənivi də, sizin dilbazı olmağınızı mən çıxartdım ortaya. Sizin maşinik olmağınızı mən çıxartdım ortaya. Hələ nələr var, nələr. Bizimlə qalın, birazdan dostum, qardaşım Süleyman Süleymanlı gəlir. Açqolara yapışdıracağıq Kamran Əliyev və Arif Paşayev birlikdə bu işlə məşğul olacaq. Sağ olun, var olun. İbrahim Nehrəmli, dilbazi, dil vurmağın barəsində də Moskova məncırdım. Alkaş olmağın, haca gedib gəlib kanyak içməyi məncırdım. Dələdiz olmağı məncırdım. Hələ məndə elə bir fakt var ki, ona girişmək istəmirəm İbrahim Nehrəmli, özümə yaraşdırmıram. Amma hər şeyin zamanı var, ona da çatacaq. Sağ olun, var olun, paylaşın dostlar. Kamran Əliyevə eşq olsun. Nə gündür sizə, açqolar kralı, kraliçası, qələduz hakimiyyət, gör kimlərin ümidinə qalmışıq. Bir mağara adam İbrahim Nehriyəmliyə görə itin sözü deyilir, üzlərinə tüpürülür, açqolarda gəzir İbrahim Nehriyəmli də deyir ki, geçsin əlindən gələn eləsin. Tüpürüm sizin sifətinizə Kamran Əliyev, DTX Naziri, Əli Nağıyev, İlham Əliyev, Mehriban Əliyevə, Arif Paşayev, Ramiz Rızayev, hamınız şərəfsizsiniz, şərəfsiz yığınır.